Salam, hər vaxtınız xeyir. Media Inform televiziyasının izləyiciləri, xəbərləri Gülşən Nizami qızının təqdimatında izləyirsiniz. Dəyərli izləyicilərimiz, redaksiyamızın postundan kanalımıza ünvanlanmış vətəndaş müraciət ərizələri içərisində diqqətimizi bir müraciət ərizəsi cəlb etdi. Təbii ki, belə hallar tibbi sahədə sivil cəmiyyətimizə utanc gətirən amillərdən biridir. Mövzu International Medical Center klinikasının kosmetoloq həkimi Sevinç Heydarovanın həkim səhlənkarlığı və qanuna zidd hərəkətləri ilə əlaqədar cinayət məsuliyyətinə cəlb olunmasını və pasiyent Xəyalə Mirzayevaya vurulmuş maddi və mənəvi ziyanın ödənilməsini xahiş etmişdir. Aldığımız məlumata görə Sevinç Heydarova həbs olunacağını bilərək ölkəni tərk etdi. Artıq Interpol axtarışı elan olunmuşdur. İndi isə buyurun müraciət müəllifini izləyin. Mirzayeva Xəyalə Asim qızı sizsiniz də? Bəli. Bu müraciət siz yazmışsınız? Bəli. Bəli, mən yazmışım. Burada müraciətdə çox nüanslar var. Hətta həmin həkimin şəklini də göndərmişsiniz bizim redaksiyaya. Bəli. Xəyalə xanım, nə baş verir? Orada da olmuşsunuz, mayın 8-də 2022-ci ildə olmuşsunuz bu həkimin yanında. Sevinç Heydarov. Siz bu həkimi tanıyırdınız? Mən onu televizordan görmüşüm. Necə getdiniz, nə baş verir barəsində? Getdim Sevinç Heydarov'un klinikasına. Oraya müraciət elədim ləkə üçün. Siz tanıyırdınız o həkimi? Yox, mən televizorda görmüşüm. Televiziyada görmüşsünüz. Bir də Instagramda görmüşdüm. Getdim onun yanına ləkə üçün, üzündə ləkələr var idi. Danışdıq ləkə üçün. O mənə birinci dedi ki, burun göz əməliyyatı eləyək, sizdə sağlanma var, gözdə. Yox, siz nə üçün getmişdiniz? Mən ləkə üçün getmişdim. Sifət nahiyənizdə ləkələri aparmaq məqsədincə eləyir. Həmən ləkələr durur bu dəqiqə? Durur, bir dənə kamera, xahiş edirəm. Siz bu sifət nahiyəsində olan qara ləkənin getməsi üçün getmişsiniz oraya. Getmişdim. Həkim nə dedi sizə? Həkimə mən bir də yoldaşım, balaca oğlum getdi, onların yanında oldu. Yoldaşım özünə dedi ki, yəni qaranti verirsən bu ləkələr getmək üçün, dedi ki, qaranti verirəm. Kök hüceyrəsi elədi. Yəni ləkə ilə bağlı? Ləkə ilə bağlı, kök hüceyrəsinin gedir. Qarında olan piyləri alır, orada dəyərman qatına qatır, ondan ləkələr aparır. Sonra mənə dedi ki, səndə burun. Yəni bu əməliyyatı başlamışdı, yoxsa hələ başlamamışdı? Yox, başlamamışdan qabaq, hələ danışıldan qabaq, yanıldı ki, səndə burun, bir də ki, göz əməliyyatı ilə, göz qapaqlarım. Neysə, mən ən çox da ləkə üçün getmişdim. Fikrim yox idi, burun əməliyyatı eləmək. Bu mənə deyəndən sonra ki, yəni bu burun əməliyyatı lap çirkdir. Mən də razı oldum olmağına. Bir gün vaxt oldu. Axşama kimi bəlkə 3-4 dəfə mənə zəngilədilər ki, razısınız yoxsa necə? Və nə qədər pul? Mənə 10.500 manat pul. 10.500 manat. Siz bunu qəbizlə aldınız, yoxsa şəxsən özünə verdiniz bu pulu? Bizə əl yazma şey verdilər, burada da kağız var. Hə, baxmışsınız, burada da kağız. Onu yazdılar, verdilər. Ki, bunu ödəyin, balaca kağız. Bunu yazıb, həkim yazıb, öz şeyləri. Hüceyrəsini 2500 edirdi. 10.500. Hə, 10.500. Nalisini verdiniz, Nalisini verdik. Şəxsən özünə? Şəxsən özünə verdik və 500 manat çatmırdı. Nə qədər elədik ki, ondan çıxmadılar. 10.500 sonra mənə əməliyyat otağına saldılar. Nəsə orada kağızlara qol çəkdi. Nə qədər elədim ki, yoldaşım girsin, nəsə bir söz deyim, dedilər, yox. Qızıllar var idi, qızılları verdim yoldaşıma. Beni onu koydular. Ondan sonra beni apardılar. Saat 12'de. Əməliyyata. Bəli.
O nə klinikası idi ora? Medira. Dur vardım. Evet. Demək, yəni poliklinika gedir, değil mi bizdə? Poliklinika gedir. De. Neyse, söhbəti davam edə. Ay, ben saat 12'de narkoz verdiler. Aldılar ameliyata. Ondan sonra ne Həmən elediler? günü, getdiyiniz günü yoxsa Sabahsı 9. sabahsı günü? 9 günü ben ameliyat olmuşum. Saat 12'de ameliyata girdim. Bir de gece saat 2 idi ben ayrıldım. Gece saat 2'de ayrıldım. Dedim ki yoldaşıma çağırın. Gözümde görmüyor. Yani dediler yani Yəni yetmiyor. aylandan sonra, narkozdan aylandan sonra. Gece saat 2'de ayrılmışım. Yoldaşımı çağırdım. Yoldaşım da dediler ki bu vaxtı yoxdur. Ayrılandan mənə iğnə vurdular. Yatdım. Bir də sər-sər durdum. Yoldaşım gəldi, məni sər-sər apardı. Hətta yoldaşım onun özünə dedi ki, belə yəni çıxardarlar. Budur ki, hə. Neysə mən... Yəni ilkin əməliyyatdan sonra vəziyyət budur. Hə, o... İndi il yarım keçib. İndi hansı fəsadlar var ümumiyyətlə? İndi burnumun özü çox ağrıyır. Yəni, Burun mayəsi, bəli. biraz İçində baş ağrıları. içində sap var. Hələ sap sökülməyir. Yox, mən Bu da onu ola bilsin fəsad verə bilər. yəni başqa bir klinikaya getdim. 4500 manat məndən pul istədi. Özünə də Sapı sökmək üçün. sapı sökmək üçün həm də ki burada ağrılar var, yəni onu eləməkdən ötürü. 4500 manat pul istədilər. Hətta onun özünə də dedim ki, yəni məndə ləkə getmədi. Mənə dedi ki, 2000 manat ver. Ayrılandan ləkə üçün bir dənə nəsə eləyəcək. Mən dedim ki, mənim pulum yoxdur, yəni 2000 manat verəm. Həmən özü. Sevinç edər. Bu həşər. Bəli, 4-5 dəfə mən ona getmişəm klinikaya, o mənə eləntisini təklif elədi. 2000 manat verin, ayrılandan ləkə üçün. Mən də ona dedim ki, bəs mənim yoldaşıma özünə qaranti vermişdiniz ki, ləkə gedəcək. O da mənə... Ləkə də getmədi, Yox, tərəfdəndəki müxtəlif fəsadlar sizə əziyyət verir. Çox bir nevroz, başqa-başqa yəni fəsadlar törədir. Hətta elə olmuşam ki, uşaqlarımı da yəni saxlaya bilmirəm. Əsəbdən yəni dəli kimiyəm. Yəni evlatlar orada baxa bilmirsən. Siz müraciət etmişsiniz Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə. Surəti Azərbaycan Respublikasının Səhiyyə Naziri demək Teymur Musayevə. Surəti Azərbaycan Respublikasının Baş Prokuroru Cənab Kamran Əliyevə. Bir surətdə də bizə ünvanlamışsınız. Bakı şəhəri Mətbuat Prospekti 529-cu məhəllə Azərbaycan Nəşriyyatı Media Informa Online televiziyasının rəhbərliyinə. Sizin Xəyala xanım, məqsədiniz indi istəyirsiniz budur ki, qanuna müvafiq olaraq həmin həkim cəzalansın, yoxsa sizə dəyən ziyan ödənilsin? Həm öz, yəni... Yəni, ən əsas odur ki, sağlamlığınızı tələb edirsiniz. Bəli, sağlamlığımı tələb edirəm. Hər ay müalicə alıram, nə qədər dərmanlara pul vermişəm, elə özünə 10.500 vermişəm. Elə olub ki, 300 manat, 400 manat mən analizlərə pul vermişəm. Alergiya verir, qaşıma verir, baş ağrısı çoxdur. Hələ davam edir. Davam edir. Hələ yəni bir yaxşılığa doğru bir şey, yəni səhətində bir yaxşı hiss eləmişsin. Sakitləşdirməkdən ötürü yəni bunları atıram. Bu dərmanları atırsın. Hələ heç ikisini üçün özüm almamışam. Bu dərmanları o həkim yazıb, yoxsa? Yox, başqası. Sakitləşdirmək üçün də nevroz. Onlar ikisi də. Biz də bir media qurumu kimi bu məsələ ilə bağlı Baş Prokurorluğa müraciət edəcək. Bu çəkilişi montajdan sonra kanalımıza yayımlayacaq. Baş Prokurorluğun saytına da yerləşdirəcək bunu. Ölkə Prezidenti İlham Əliyevin də saytına yerləşdirəcək. Bu məsələ ilə bağlı müraciətlərimiz olacaq. Məsələ təzədən araşdırılacaq. Amma mən sənədlərə baxıram, burada siz prokurorluğa da, Nəsimi rayon prokurorluğuna müraciət etmişsiniz. Buradan da ki, yəni sizin əleyhünüzə, yəni iş bağlanıb, heç bir, yəni cinayətkar öz cəzasını almır. Yanımda çağırdı, gəlmədilər. Oxudun mu? Bu qərarda da belə göstərir.
prokurorluğa təqdim edilib. Prokurorluq sizi çağırtdırıb ümumiyyətlə. Çağırtdırdı, yəni ki, onun özündə çağırdılar, gəlmədi. Gəlmədi. Yox, İş bağlandı bundan, xitama getdi, yoxsa necə? iş bununla da bağlandı. Yəni xitam verdi. Bəli. Biz onun Siz atasısınız, Bəli. özünü təqdim edin. Əhmədov Asım Ağaquloğlu. Saatlarını qıraqlıq gəlində dəyişirəm. Mən Siz nə deyə bilərsiniz bu barəsində? Bu qızın başına bu olaylar gəlir. Mən həkimdən narazıyam, Sevinç Eydarovadan. Qızımı alladaraq 3 əməliyyatı birdən eləyib və həmin günü də səhərsi Yəni Bıraxıb. əməliyyatlar da uğurla başa çatmayır. səhərsi buraxıb evə əməliyyatlar Sizi nə qədər saxladılar? uğursuz olub. Bir gün. Bir gün də olmuyor. Saat 12-dən bu balnisiyaya daxil olur, səhər-səhər tezdən narkozdan ayılan kimi qolundan tutub balnisyanın pilləkənindən gözü görmədiyi halda uşağı göndəriblər evə. 3 gündən sonra mən gəldim, hətta ağlamaq mənə tutdu. Rayondan gəldi. Rayondan gəldim, hətta dayanamadım, tezdən qayıtdım ağlaya-ağlaya rayona. Mən çox narahatam qızımdan ötürü. Siz media qrup işçilərindən xahiş edirəm, bu işi araşdırasınız və güc sürücülərine məlumat verəsiniz. Hətta cənab prezidentə məlumat verəsiniz. Bu səriştəsiz həkimləri Yəni qanuna müvafiq olaraq cəzalandırılsın. ortalığa. Bəli, cəzalandırılsın. Və sizə dəyən ziyan Bəli, biz o pulu 10.500-i 5-6 nəfərdən yığıb vermişik. O qaytarılsın və sonradan törədilən fəsadlara verdiyimiz pullar qaytarılsın və təzminat tələb edirəm. Bir daha da tələb edirəm ki, mənim şəhərdə qızımın və ailəsi, nəvələrimin təhlükəsinin təmin olunması Respublika prokurorundan cənab Kamran Əliyevdən xahiş edirəm. Artıq dərəcədə sizdən xahiş edirəm. Mənim qızıma dəyən ziyanı və verdiyi pulu geri qaytarılsın. Siz bir ata olaraq bu həkimlə görüşmüsünüz? Getdiyim, düşmüşəm aşağı, telefon nömrələri veriblər, zəng olunub. Gah vəkil götürür, gah bir xanım götürür. Hara istəyirsiniz müraciət eləyin. Vəziyyət budur. Heç bir də tədbir, qızım özü yoldaşı ilə gedib, heç bir köməklik göstərilməyib. Qızım baş ağrılarla, hətta bir dəfə də özün 6-cı mərtəbədən yer atmaq istəyirdi, qoymam çox. İntihar eləmək istəyirdi. Yəni sizə elə bir güclü, ciddi ağrılar var. Ona görə intihar etmək məsləhət Bəli, 4 gün gözüm açılmadı. Bir də sizdən xahiş edirəm ki, biz Respublika prokuroruna müraciət eləmişik. Respublika prokuroru Nəsimi rayon prokuroruna verib ki, Məmmədov Yağub müstəntiq işi bir tərəfli araşdırıb, mən Məmmədov Yağubdan narazıyam. Mən o ilə telefon əlaqəsi qurdum. Araşdırmasından narazı. Bəli, araşdırma. Mən telefon əlaqəsi qurdum o ilə. Mən dedim ki, araşdırmışsınız, sizə biz müraciət eləməmişik. Biz Respublika prokuroruna müraciət eləmişik. Xahiş edirəm, nəticəni Respublika prokuroruna göndərin ya da məhkəməyə yollayın. O mənə dedi ki, bu cinayət tərkibli işdir, mülki işdir. Mən dedim ki, orada kök üzrə öz təsdiqini tapmayıb, ekspertizə rəy verib. Mülki iş gedə bilir də məhkəməyə? Mülki işdir. O dedi ki, mən səlahiyyətimdə deyil. Mən də ona dedim ki, mən onda gedərəm Respublika prokuroruna, ancaq mənə qoymadılar getməyə. Mən çarəsiz qaldım, media qruplarına müraciət xahiş eləyək, bizi işıqlandırsın bu işimizi. Və deyən ziyanı xahiş eləyirəm və verdiyimiz pulu geri qaytarılsın. Və təzminat tələb eləyirəm Sevinç Eydarovadan. Ondan sonra borc almışıq, o pulları bir yerə toplamaqdan ötürü. Heç bir əməliyyat öz təsdiqini tapmayır, xahiş eləyirəm. Eksperti də Yağub Məmmədov yollayıb, ekspert kök üzrəni yazıb, ancaq bax, burundan əziyyət çəkir, tikişlər də çökülməyib, göz üstü sallanmalar da fakt göz qabağındadır, sallanır, əlləri uyuşur, yığılır, onun allergiya xəstəliyi tapıb, əsəb xəstəliyi tapıb, biz qalmışıq uşağın əlində əsir. Biz də bütün imkanlarımızdan istifadə edəcəyik, bu məsələ ilə bağlı aidiyyəti üzrə qurumlara məlumatları verəcəyik.
Sabah yox bir gündə bu çəkiliş yayınlanacaq. Təşəkkür edirəm. Göndəriləcək, nə lazımdır olacaq. Minnətdaram, təşəkkür Xəyala edirəm. xanım, sizin baş prokurorluğa nə demək istəyərdiniz? Mən demək istəyərdim ki, Sevinç Heydərova yəni elədiyi əməliyyat, apardığı Uğursuz. uğursuz oldu. Uğursuz olub. Bəli. Vereyim. Elə həkimləri yəni Xəstə də gedir, ümumiyyətlə isə xəstə olmayanda üz ləkəsi məqsədi üçün xəstəxanaya gedəsən, mənim bu ləkəmi təmizləmək, baxmadan da plastik əməliyyat etmir mənə gəlir. Plastik əməliyyat görür də onu başqa qancıqda edirlər ona görə. Təmizləyirlər. Bu burnu, niyə bu vadar elə sizi burnunuzu mən əməliyyat edeyim? Sizi bu təqbil edir, yoxsa necə dedi sizə ki, bəs burnunuzu da əməliyyat edeyim? Vallahi mən heç Hansı burun məqsəd üçün? Siz axı burun əməliyyatı üçün getməmiş sonra. Necə dedi sizə? heç Oldu özüm də, yəni heç özüm də bilmədim ki, o niyə görə yəni şeylər. Yox, bəğ bir ifadə işlətmiş ki, mənə dedi ki, bu burun çəpərələr sizə fəsad verəcək. Mənə sizə belə deyib də həkim. Fəsad verəcək, amma ki mən özüm o burun əməliyyatından istəmirdim də. Əvvəldən mənim qızım Hə. bunun əməliyyatını istəmirdi. Əməliyyatdan qorxurdu. Demək belə çıxır ki, Həkim bunu alladaraq, puldan ötürü, qorxuzub həm də ki, fəsad verəcək. Belə çıxır. pul almaqdan ötürü alladaraq eləyib. Hətta nə yoldaşına, nə qardaşına, qızın qardaşına, nə oğluna, nə atasına müraciət eləmədən 3 əməliyyatı birdən eləyib. Bu harda görür ki, 3 əməliyyatı birdən eləyəsən, narkozu verəsən, uşaq ailəndə də gecə saat 2-də öz doğmalarını tələb elədiyi halda narkozu verib, təzədən yatızdırıb, ayıldı, səhər-səhər açıldı, ayıldı, uşağı gözü görməyib, pilləkəndən yola salır evə. Yəni çıx get. Çıx get. O vəziyyətdə O siz yola vəziyyətdə salın. şəkilləri də xahiş edirəm göstərin. Narahat olmayın. Narahat olmayın. Çəkmiş orada, bax burada, yenə də çəksin. Narahat olmayın. Xanıma qarşı törədilən həkim tərəfdən bu qeyri-qanuni. İcazə verin bir kəlmədə təkrarçılıq olmasın bir də deyim. Mən xahiş edirəm, mənim nəvələrim və qızımın yoldaşı tərəfinin təhlükəsizliğinin təmin olunmasının media qrupu işıqlandırsın və güc strukturlarına cənab hörmətli Kamran Əliyevə və Baş prokurorluğa biz məlumat veririk. və cənab İlham Əliyevə, prezidentimizə mən ona dərin təşəkkür edirəm. Hətta mən o müharibə yolu ilə Qarabağı almağa görə alqışlayıram. Mən aldığım məlumata görə siz veteransınız. Bəli, mən birinci Qarabağ veteranıyam. Qarabağı müharibə yolu ilə almağa görə cənab İlham Əliyevə təşəkkürümü bildirirəm və birinci xanım Mehriban Əliyevə də öz təşəkkürümü bildirirəm. Alqışlar. Sizə də minnətdarım. Sağ olun, çox sağ olun. Təşəkkür Nə ederim. lazımdır biz tərəfdən də, media tərəfindən biz bütün tədbirləri görəcəyik inşallah.